Gürcüstan-Azərbaycanlı jurnalistlər Birliyinin və Azərbaycanlıların Mədəniyyət Mərkəzinin təşəbbüsü və təşkilatçılığı ilə Marniolidəki Azərbaycanlıların Mədəniyyət Mərkəzində istedadlı şair jurnalist Nizami Məmmədzadənin Çələbilər adlı kitabının təqdimat mərasimi keçirilib. Tədbiri Region Press qəzetinin redaktoru Binnət Məmmədov açıb və iştirakçıları müəllifin müxtəlif mövzularda nəşr olunan 8 kitabı haqqında məlumat verib. Sonra kitabın redaktoru professor filologiya üzrə fəlsəfə doktoru Mahmud Hacıxəlilov çıxış edərək Çələbilər kitabının borçalı tarixinə həsr olunduğunu və mövzunun vaxtında yazıldığını və daha çox araşdırmağa ehtiyac duyulduğunu bildiriblər. Çıxışçılar son illər Borçalıda qəbrüstü abidələrin məhv olduğunu və tarixin keçmiş səhifələrinə qayğı lazım olduğunu, həmçinin tarixi mövzulara müraciət edib tariximizi yaşatmaq və onun gələcək nəsillərə ötürməyin vacibliyini vurğulayıblar. Mahmud Hacı Xəlilov Borçalıda vaxtilə 50 azərbaycanlı kəndin naməlum səbəblər üzündən xəritədən silindiyini bildirib. Qədim Borçalı kəndləri olan Xaccıoğlu, Çələbilər, Şamalı, Bəyazıt kəndləri tamamilə Borçalı xəritəsindən silinib deyə vurğulayıblar. Kitabın müəllifi isə öz fikirlərini belə izah etdi. Çox sevinirəm ki, biz bu tədbiri keçirməklə Azərbaycanda və Gürcüstanda olan Çələbilər kəndlərinin bildirdik ki, Borçalı tarixi təhlükədədir və qəbristanlıqlarımız, tarixi qəbristanlıqlar məhv olmaq üzrədir. Düşünürəm ki, tarixçilərimiz Çələbilər mövzusunu mütləq araşdırmalıdır. Bu zamanın dövrün tələbidir. Eyni zamanda Gürcüstanda yaşayan azərbaycanlıların ümumiyyətlə Borçalı tarixinin araşdırılması deməkdir. Eyni zamanda biz bu tarixi mövzunu gələcək nəsillərə ötürməliyik. Azər Məmmədov, İlkin Hüseynov, TTV Gürcüstan.